Gənclərimiz Azərbaycan haqqında bilikləri ilə silahlanaraq bu gün də bu meydandadırlar. Mən Yunis Tural, Tərtər rayonunda anadan olmuşam. Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının beynəlxalq münasibətlər ixtisasında təhsil alıram. Zəfər Quliyev Amil, 2000-ci ildə Gəncə şəhərində anadan olmuşam. 2017-ci ildə qəbul imtahanında 695 bal toplamışam. Seçmeli Dövlət İdarəçiliyi Akademiyasının hüquqşünaslıq ixtisası olub. Mən Elməddin Nuriyev, 1998-ci ildə Zərdab rayonunda anadan olmuşam. 2015-ci ildə Azərbaycan Dövlət Pedagoji Universitetinə daxil olmuşam. Əsmova Nargidə 1999-cu ildə Qəbələ şəhərində anadan olmuşam. 2016-cı ildə Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının Patologiya ixtisasına qəbul olmuşam. Çalışaq, oxuyaq, biliklərimizi artıraq və əlbəttə ki, Azərbaycanımızı tanıyaq və tanıdaq.